Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'd. Cahiliye meselelerinden olan 32. meselede cahiliye ehlinin özlerinin sevmediği insanda olan hakka küfr etmeleridir. Şeyh Rahmullah buyurur ki onlar eğer hak özlerinin sevmediği birinde olardısa, o zaman həmin bu haqqa küfr edərdilər, inkar edərdilər. Necə ki Allah subhanahu ve teala buyurur ki: "Ve qalatil yahudu leysetin nasara ala şey'in ve qalatil nasara leysetil yahudu ala şey." Yahudilər dedilər ki, nəsranilər heç bir şeyə etimad etmir və nəsranilər də dedilər ki, yahudilər heç bir şeyə etimad etmir. Bəqara surəsinin 113-cü ayəsi. Və şeyh şərhdə buyurur ki, bu məsələ də ən təhlükəli məsələlərdəndir. Onlar əgər haqq özlərinin sevmədiyi biri ilə olarsa, o zaman o haqqa küfr edərdilər və onu qəbul etməzdilər. Haqqı həmin insanla birgə tərk edərdilər. Niyə görə? Həmin şəxsə olduğu nifrətlərinə görə. Həmin şəxsə etdikləri nifrətlərinə təəssübkeşlik edərək onunla olan o haqqı da tərk edərdilər. Müsəlmana vacib olan olur ki, kim olursa olsun haqqı gəlirsə, haqqı ondan qəbul eləsin. Çünki haqq möminin itirdiyi şeydir. Harada taparsa onu götürər. İstəyir dostu ilə olsun, istəyir düşməni ilə olsa belə. Həmin haqqı götürər. Çünki müsəlman, mömin haqqı tələb eləyir. Amma yalnız şəxslərə etibar eləyirsə, şəxslərə görə götürürsə, bu cahiliyyə əhlinin əməlidir. Cahiliyyə əhlinin dinidir ki, filan kəs deyir, mən götürürəm, amma filan kəsdən xoşum gəlmir, onda nəsə belə problemlər var, filan şey, haqqı desə belə ondan götürmür. Bu kimin dinidir? Şəxslərə baxaraq haqqı seçmək, haqqı götürmək cahiliyyə əhlinin dinidir. Misal olaraq, Allah subhanahu wa ta'alanın yahudi və nəsranilər barəsində zikr etdiyidir ki, onlar kitab və el məhlidir. Yahudilər nəsranilərdə olan, xaçpərəslərdə olan haqqı qəbul etmədilər, o haqqdan üz döndərdilər. Xaçpərəslər də yahudilərlə olan haqqdan üz döndərdilər, onu qəbul etmədilər. Necə ki Allah subhanahu wa ta'ala bu barədə buyurur ki: "Və qalatil yahudu leysetin nasara ala şey, və qalatil nasara leysetil yahudu ala şey." Yahudilər dedilər ki, nəsranilər, xaçpərəslər heç bir şeyə etimad etmir. Xaçpərəslər də dedilər ki, yahudilər heç bir şeyə etimad etmir. Onları buna vadar eləyən onların havaları, emosiyaları, istəkləri idi. Nə üçün? Çünki yahudilər xaçpərəslərə nifrət edirdilər. Buna görə də onlarda olan haqqı qəbul eləmədilər, rədd etdilər. Və eləcə də nəsranilər yahudilərə nifrət edirdilər və buna görə də onlarda olan haqqı qəbul eləmədilər, rədd etdilər. Və sonra Allah subhanahu wa ta'ala buyurur ki, "Vahum yatnun əl-kitab." Onlar kitab oxuyurlar. Hansı ki, həmin o kitab onlara haqqı qəbul etməyi əmr edir. Sonra deyir ki, kəzəlikə qaləl-ləzinə lə yələmunə mislə qavlihim. Və beləcə də bilməyənlər də onların sözlərinə oxşar bir söz dedilər. Yəni, oxuma yazıma bilməyənlər. Hansı ki, onların nə kitabları var, nə də Peyğəmbər gəlməyib. Onlar da bu minhəz üzərində getdilər. Hər tayfa özündən başqasını təkvir edir. Və özündən başqasında olan haqqı inkar edir. Və şeyx deyir ki, hasil odur ki, əl-qərəz, müsəlmənə vacib odur ki, yahudilərin və xaçpərəslərin sünnətindən çəkinsin, onların yoluna tabi olmasın. O da hansı sünnətdir onların? Əgər haqq onların sevmədiyi insan, əgər onların sevmədiyi birisi həmin o haqqı deyərsə, həmin o haqqla gələrsə, o haqqa küfr etmək. Bir şəxsə olan nifrətin onda olan haqqə
haqqan, haqqdan üz döndərməyə səni vadar etməsin. Və bu misal buna bənzəri şeyx Hafizallah buyurur ki, hal-hazırda da mövcuddur, var. Əgər deyir, hər hansı bir tayfa və yaxud hər hansı bir cəmaat alimlərdən birinə nifrət edirlərsə, onunla olan haqqı da, haqqdan da üz döndərirlər. Bu alimə olan kin kudurətləri, nifrətləri onun gətirdiyi haqqdan üz döndərməyə vadar edir onları. Və onu qaralayırlar. Qara yaxırlar o alimə. Və insanları ondan çəkindirirlər, insanları onda zahirləşdirirlər. Çəkindirirlər onun dərslərindən, onun kitablarından, haqq olsa belə. Dedikləri haqq olsa belə, yazdıqları haqq olsa belə ondan çəkinləşdirirlər. Niyə görə? Nə səbəbə görə? Heç bir şeyə görə. Bir dənə o şeyə görə ki, bu işi sevmirlər. Nifrət edirlər. Və şeyh buyurur ki, ey müsəlman, sənə vacibdir ki, haqqı qəbul edəsən, sevmədiyin biri ilə olsa belə, haqq sənin sevmədiyin birində olsa belə, şəxsi düşmənçiliklər, şəxsi ehtiraslar haqqı qəbul etməyə sənə mane olmalı deyil. Şəxsi düşmənçiliklərin, nəfsi ehtirasların, istəklərin haqqı qəbul etməyə mane olmalı deyil. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına yuhudi gəlir, deyir ki, İnnəkum tuşrikun, innəkum tunəddidun. Siz Allaha şərik qoşursunuz. Deyirsiniz ki, Mə şə Allahu və şə Muhammed. Hədisdə gəlib ki, yuhudi deyir ki, İnnəkum tunəddidun və innəkum tuşrikun. Siz şərik qoşursunuz. Siz deyirsiniz ki, Mə şə Allahu və şəyət, Allah və sən istəməsən və deyirsiniz ki, vəl-kəbə, kəbiyə and olsun. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onları əmr edir ki, and içmək istədikləri zaman desinlər ki, kəbənin Rəbbinə and olsun və desinlər ki, Allah və sonra sən istəməsən. Fikir verin, Peyğəmbər sallallahu aleyhi və səlləm bu haqqı qəbul etdi. Baxmayaraq ki, kim gətirmişdi? Yahudi demişdi o haqqı. Və sahabələrinə bu xatanı tərk etməyə əmr elədi. Və eləcə də Buxari və Müslümdə varid olub ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına Yahudi alimlərindən biri gəlir və deyir ki, ey Məhəmməd, biz Tovratda oxuyuruq ki, Allah subhanahu wa ta'ala ağızları bir barmağına qoyacaq, suyu bir barmağına qoyacaq, torpağı bir barmağına qoyacaq, səmağı bir barmağına qoyacaq hədisin axırına qədər. Və Peyğəmbər sallallahu aleyhi və səlləm İbn Məsud radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm elə güldü ki, hətta azı dişləri görsəndi, həmin o yahudi alimin sözünü təsdiqləyərək güldü. Və sonra Allah subhanahu wa ta'ala bu ayə nazil edir. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bu ayəni oxuyur. وَمَا قَدَرُ اللّٰهَ حَقَّ قَدْرِهِ وَالْأَرْضُ جَمِيعًا قَبْدَتْهُ يَوْمَ الْقِيَامَةِ وَالسَّمَاوَاتُ مَتْوِيَّاتٌ بِيَمِينِهِ Onlar Allahı haqqı ilə dəyərləndirmədilər. Qiyamət günü yer onun ovcu içində olacaq və səmaları da sağ əli ilə büşəcək. Yəni bu nə vaxt ki? Həmin o yahudi aliminin sözü haqqa müvafiq oldu, Peyğəmbər sallallahu aleyhi və səlləm ondan o haqqı qəbul elədi və buna sevindi. Və şeyx deyir ki, yenə də hasil odur ki, müsəlmana vacibdir ki, haqqı qəbul etsin, şəxsi düşmənçilikləri, şəxs qərəzliyi, şayələr hansı ki, bəzi haqq əhli barəsində şayələr yayırlar, bu şayələr onu bu alimin dediyi haqqdan üz döndərməyə, həmin alimdən faydalanmağa mane olmasın. Hətta o alim müstəqim olmasa belə dinində. Hətta onu barədə deyilən məzəmmət eyib doğru olsa belə. Əgər o alim haqq kəlməsi deyərsə,
sənə o haqqı qəbul etmək vacibdir. Şəxsə görə deyil, lakin haqqa görə vacib olan budur və elm tələblərinə də vacibdir ki, bu Rəbbani minhəzi götürsünlər və o da haqqı qəbul etmək, həmin haqqı kim gətirirsə gətirsin. Yəni, haqqı gətirəndən haqqı qəbul etmək, əgər o haqqı deyən sənin sevmədiyin insan olsa belə, Subhanəkə Allahumma və bihamdik, əşhədu əllə iləhə illə ənd, əstəqfirukə və ətubu iləyik. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar.